Salam sal. Salam əli. Deməli, löfəyə sözləri yazmışam və cədvəl çəkmişəm. Siz də öz löfənizdə sözləri yazmayacaqsınız. Cədvəlin kimə yazacaqsınız sözləri. Biz sizinlə kitab geçin getirir Samir səsləri əvvəl geçdiyim üçün. Bizim üçün asan olacaq. Mən burada cədvəldə nə yazmışam? Ancaq kar samitlə, tərkibində ancaq kar samitlə olan sözləri seçib yazacaqsınız. İkinci sütuna, ancaq cingiltili samitlər olmalıdır. Üçüncü sütuna, ən çox kar samitli sözlər olmalıdır. Bax, bunları kimdən seçəcəksiniz? Üçüncü sütuna, daha doğrusu dördüncü sütuna, ən çox cingiltili samitlər olan beşinci sütuna ki, bərabər. O deməkdir ki, əgər kar samitlər ikidirsə, onun cingiltilər iki olmalıdır. Əgər kar samit iki, cingiltili birdirsə, hara yazacaq? Kar. Hara, ən çox kar olanı. Əgər cingiltili beş, kar samit yoxdursa, hara yazacaq? Cingiltili. Cingiltili olmalı. Əgər cingiltili 3, kar samit 2-dirsə, hara yazacaq? Cingiltili. Ay, çox. Deməli, bir də deyirəm. Kar samit sütununa hansı kar samit olmalıdır? Hadi qulaq as. İkinci sütunda hansı cingiltili samitli sözlər olmalıdır? Üçüncü sütuna ən çox kar samit olanlar bura seçib yazırıq. Dördüncü sütuna ən çox cingiltili, beşinci sütuna bərabər. Bir kardırsa, mütləq bir cingiltili olmalıdır. İki çarqısa bir de iki cingiltili olmalıdır. Başa düşdük. Başladık Ezma. Çətin idi. Evet. Çətin idi. Aferin. Bilənlər üçün heç də çətin olmur. Bura gəlirik nəyə? Öyrənməyə. Öyrənənə qədər öyrənirik. Düzdür? Ayağımızı niyə yerlədirik bilmirəm. Sevincəyə olmuşum səni bilirəm. Kara, topu yazdıq, keçi yazdıq. Cingiltiliyə, armut, gecə, əyri, əminə, oyun, gözəl. Ən çox kar samit olan çətin. Ən çox cingiltiliyə yazdıq. İdrak, yoldaş, kəmər. Bərabərə. Ki. Bərabərə, ki, aklı, altı da yaza bilərik. Faciə, ətini hara yazacağım? Mən yeməkdirik. Qız bərabər. Bərabərə, kişmişi hara yazacağım? Mən ən çox kara. Ayazı hara yazacağım? Ayazı, ayazı, ayazı. Aferin, belə çıxır ki, dərsi mükəmməl öyrənmişim. Alqışlayırıq. Mənə bir dərsədə görüşək.